Oğuz rayonunun Xaçmaz kəndində yerləşən evlərin birindən oğurluq edilib. Ev sahibi 2000 manat pulun, qızıl ziynət və məişət əşyalarının naməlum şəxslər tərəfindən oğurlanması barədə polisə məlumat verib. Rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri tədbirlərlə əməli törətmədə şübhəli bilinən zərər çəkmişin həmkəndlisi, əvvəllər məhkum olunmuş Polad İbrahimov saxlanılıb. İlkin araşdırma zamanı Polad İbrahimov oğurladıqlarının bir qismini Gəncə və Qəbələdə satdığını bildirib. Faktla bağlı Oğuz rayon polis şöbəsində cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə Polad İbrahimov barəsində həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir.